أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين رب اشرح لي صدري ويسر لأمري واهل العقدة من لساني يفقهوا قولي أما بعد تألم سلمان الله هل ماتقولون Təəssüflər olsun ki, eee bəzən e, elə hallar görürük ki, o həqiqətən də insanı həm məyus edir, insanı həm də çox qorxudur. E, bir qardaşımızın paylaşdığı e, bir şəkil barəsində deyirəm. E, yəni bir qardaş şəxsidə paylaşdı ki, bəs belə bir şeylər paylaşılır e, sosial şəbəkələrdə. E, orada e, sanki bu xəstəlik ki var e, COVID-19 xəstəliyi e, və bunu dinləştirib biraz gülünc bir e, sözlər, məzəli e, şəkillər paylaşırlar. Məsələn, mübariz qarantin ayı yaxınlaşır kimi sözlər və bu aylarda hansı əməli etmək haramdır, hansı əməli etmək e, icazəlidir. Bax bu cür şeylər paylaşılır. Ee, o həqiqətən də çox təəssüflər olsun dəyərlı müsəlmanlar bəzən insan elə şeylərlə zarafat edir ki amma o zarafatın nə demək olduğunu anlamır biz onu anlamır kimi deyib üstündən keçməyək bu insanı dindən çıxardan amillərdəndir dindən çıxardan amillərdəndir Allahının dini ilə əlaqəsi olan istənilən bir şeye insan bilərəkdən istehza edərsə o adam dindən çıxır. Namaza, oruca, mələk, kitab, cənnət, cəhənnəm, Allahın rəsulu, saqqal bütün bunları həcc və başqa qurban hər hansı bir dini əməl Allahın bizdən tələb etdiyi bir əməli kimsə istehza edərsə, o dindən çıxır. Dəyərlilər insanlar, bir açaq baxaq Allah Subhanahu Taala'nın Tövbe surəsinin 65-66-cı ayəsinə. Görək oradakı qıssə, oradakı hadisə nə olmuşdur ki, bu ayə nazil olmuşdur. Nə olmuşdur? Orada bir neçə insanı Allah Subhanahu Taala öz rəsuluna vəhyi edir ki, arxadan filankəs filankəs filankəslər gəlir. Onları çağır ordunun qabağına. Onların üzünə kafir olduqlarını oxu və onları qov. Təsəvvür edirsinizmi? Yüzlərlə müsəlman birlikdə cihadə gedirlər. Bunların içində 3-4 münafıq var imiş. Sən demə, bunlar ə e, alay eliyirdilər, zarafat edirdilər, ələ salırdılar müsəlmanları hələ Allahın dinini deyil hələ müsəlmanları ala salırdılar bu müqalib gələcək bu müqalib gələcək şeytan yavaş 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 bunlara daxil oldu daxil oldu bunların zarafatı böyüdü zarafat böyüdü bu sahabadan çəkdilər o biri sahabaya sonra o biri sahabanı ala saldılar yolda uzun yoldur da cihadə gedirlər və beləcə şeytan necə ki həqiqətən də gülənə şeytan daxil olur o insan çox güldükdə və bunlara şeytan əməllə başdı daxil olur və bunlar başlayırlar səhabələrdən keçirlər Allahın rəsuluna, subhanallah, Allahın rəsuluna Cəbrail əleyhissalamın hörmət ilə qarşıladığı birisinə. Və onu istehsa etdikdən sonra Allah subhanu təala mələk göndərir Cəbrail əleyhissalamın. Çağır onları üzlərinə hökmünü oxu. Onlar kafirdirlər. Onlar Allahın dininə alay etdilər. Allahun Resulü sallallahu alayhi ve sellem onları çağıryıb. Yəni bu qıssəni danışmaq istəmirəm, uzun uzadı. Bu uzun qıssədir. Allahun Resulu onların üzünə hökmünü oxudu. Və onlar, hətta sahabelərdən deyir ki, Allahun Resulunun atının üzəngisini biri deyir tutmuşdu. Deyirdi ki, ey Allahun Resulu, biz zarafat edirdik. Bizi qovma bu cəmahatdan. Biz zarafat edirdik. Yol rahat olsun deyə bir əyləncə xarakterli biz bunu etdik. Biz bunu bu şəkildə etməmişik. İndi ən gözəlinə Allah bilir. Allah bilir ki, onlar nə üçün etmişdilər. Yoxsa Allah kiməsə zülm etməz. Deməli, onlar bu şəkildə yalvarırdılar, bir Allahın rəsulunun üzünə onlardan sövürdü. Dedi, bizim orduya gələ bilməzsiniz. Mənim haqqım deyil bu. Bu Allahın əmridir. Siz kafirsiniz. Uzaqlaşın bizdən. Baxın, Bir zarafat insanı kafir etdi. <laughs> Və onların kafir olduğunu onlara deyən oldu Allahın Rəsulu. Bu gün bizə kim xəbər verər ki, biz kafir olmuşuq sən demə. Xəbərimiz yoxdur, namaz qıla-qıla kafirük. Namaz qıla-qıla biz dində deyilik. Bu mümkün hallardır ey Allahın qulları. Kimsə mən namaz qılıram, necə olar ki, namaz da qılıb kafir də, müşrik də olacağam? Bəli, bu mümkündür. Yusuf surəsi 106-cı ayədə Allah Subhanahu taala iman edənlərin çoxu müşrik olaraq e, ibadat edirlər deyir. Məgər bu günləri e, bu sufilər və bu rafizilər namaz qılmır? Onlar həcc etmir? Onlar qurban kəsmir? Kəsər, həcc edir, namaz da qılırlar. Amma hökümləri nədir? Daha bu məlumdur. Niyə? Çünki Bununla bərabər Allaha şərici də qoşulurlar. Namazla bərabər Allaha şərici qoşur. Namazı qurtarar, qurtarmaz, abilfəzi çağırır. Aleni çağırır, başqasını çağırır. Deməli, tək istə namaz qılmaqla deyil, şirk mükəmməl şəkildə insanın canında, şuurunda daşınmalıdır. Allah Subhanahu taala, Allah Subhanahu taala onlara bu istəhzasına görə dindən qovdu. Və onlar dedilər biz zərafət edirdik Allah subhanahu ta'ala değil. Ve kul billahi ve ayatihi ve kuntum Siz Allah'a mı istehza edersiniz? Allah'ın dinine mi istehza edersiniz? Onun ayetlerine istehza edersiniz? Siz demeli, mübarek Ramazan ayı gelir. İndi Müslümanlar bu zira bir sözler paylaşırlar. Ramazan, mübarek Ramazan ayı gelir. Bunlar değil ki, mübarek qarantin ayı gəlir subhanallah. Bu ayda bəla var. Allah subhanahu təala bəla göndərir. Bular bəla ilə istehza edirlər. Dəyərli müsəlmanlar. Bunlar kimlərdir? Bunu yayanlar kimlərdir? Bunu yayanlar bizim dindar mömin qardaşlarımız deyil. Bizim üçün burada təhlükə başqadır. Bizim respublikada, eee, var tövhid əhli cemaət var. Bir de o biri dindarlar vardır ki, hem Allah'a şeriş koşur, hem de ibadet edirlər. Ve başka bir grup vardır, ateist grupları vardır, hakikaten. O dünyada da, onlar dünyada da, bütün ölçelerde de öz işlerini görürler. Sadece olarak başka bir formada, bu deizm kimi, ateizm kimi şey, faaliyetlerini gösterirler. Bazı yerlerde ateist, bazı yerlerde deist olurlar. E, Deməli bunlar kimlərdir? Bunlar bizim respublikada da var. Bunlar hətta müəyyən dairələrə də əlləri çatıb e, yüksək məmurlar da vardır ki, onlar artıq Allah'a inanmırlar. Ona görə də onların sosial şəbəkələrdə harada dinlə əlaqəli lətifələr gördürsüzsə, bunu onlar paylaşır. Onlar paylaşır sadəcə olaraq bəzilərinə sünnilərdən bir lətifə düzəldir ki bunu o biri qrup e, şiiə qrupları paylaşır ki, aha sünnilərdən gör nə deyib. Məsələn, orada əslində namaz qılanı istehzalı edib, sadəcə olaraq o əllərini bağlayıb, ha hə, bu sünnüdür deyə bunu şiiələr paylaşır. Və yaxud da ki, e, şiiələrdən e, bir şeylər düzəldir. Nəsə gülməli bir hadisə düzəldir. E, bunu əhlüsünnədən olan ee insanlar paylaşır ki, şeylərdən görünə paylaşıb əslində isə bu işi görənlərin özünün bunların heç birindən olmayan bir ateist, Allah'a belə inanmayan adam olduğu e, sübut olunmuşdur. Və bu cür adamlar belə şeylər paylaşır. İndi biz bu paylaşanın hökmü məlumdur. Bunu paylaşan insan dində deyil. Baxın, bu cür şeyləri namazla, cənnətlə, cəhənnəmlə, mələklərlə əlaqəli kim lətifə paylaşırsa O Allahın dininə istehza edir, o dindən çıxır. O dindən çıxmışdır. Biz onlarla işimiz yox. Bizim işimiz özümüzlədir. Bax, bizlərdən bəzilərimiz bəzilərimiz özümüzü güyo bir təhər saxlayıb bunu bir nəfərlə paylaşırıq. Bir nəfərlə paylaşırıq. Ona görə də məhəttə o şeyi istəmədim qrupa paylaşam o göndərilmiş o rəsmi e, o şəkli, fotonu. İstemədim paylaşım çünki ola bilsin ki qrupda yüzlərlə insanın içində ola bilər birinə birini güldürsün. Əgər o onu oxuyub gülsə, demirəm gülməyə görə dindən çıxar. Bunu Quran ortaya qoyan dindən çıxır. Amma <coughs> biz ola bilsin ki şeytan bizə güz gəlsin, gülsək buna görə böyük bir günahın altına girərik. Böyük bir günah qazanarıq. Və bunu da kiminsə paylaşmayaq, qətiyyən paylaşmayaq. Ona görə də, səbəb ola bilərik. Səbəb ola bilərik kiminsə gülüşünə və yaxud da ki, kiminsə lap xoşuna gəlməsinə və yaxud da ki, kimsə dindən çıxa bilər bu paylaşıma görə. Biz biz də ona səbəb ola bilərik. Yəni burada səs-lənish müsəlmanlaradır. Bunu kim düzəldib, kim paylaşır, onların qabağı bununla alınmaz. Və yaxud da ki, o bu səsə qulaq asıb qorxmaz. O deyər ki, bu boş danışıqlardır. Zaten o inanmır. Biz qorxaq. Səs, e, səzim, səsimiz, sözümüz qardaşlarımızadır. Belə şeyləri əsla, nə bu, nə bundan başqa. Biz bir meyar kimi yadımızda saxlayaq. Kimsənə lətifə danışdı və ya da ki, göndərdi. Onun içində dinlə əlaqəli bir kəlimə olsa, onu paylaşma, ona gülmə, onu göndərən adama elə bir məlumat göndər ki, bir daha mənə belə şey göndərmə, özün də bu şeyləri yığışdır. Bəli, biz biri digərimizi Allah elə qorxutmalıyıq və yanlış yola getməyin qarşısını almalıyıq. Allah Subhanahu taala bizi hidayət etsin. Və salamun aleykum və rahmetullah və bərəkətu.